Harda var bax bu qiymətə 2016 Sorento. Panorama lüklə qiymət 26.500 manata. Bəli, real nağd qiymət, yəni salonun möhtəşəmliyi tam bambaşqadır. Bax, baqaj elektrondur, təkərlər tam qaydasında. Salonun rəngi, gözəlliyi həqiqətən də göz oxşayır. Bax, gördüyünüz kimi belə bir səliqəli salon, fərqli salon, panorama lüklə, zavod jalüz pərdələri. Yəni bu qiymətə görə tələsin. Açarsız giriş, ölü zona, zolağa nəzarət, multirul, stenkalar elektron, güzgülərin qatdalanması. Bax, gördüyünüz kimi bütün modlar aktivdir. 71 min orijinal probeg, lip stoplar, start stop, böyük monitor, qızdırıcılar, klimat kondisioner, auto hold. Bax, gördüyünüz kimi mod driver, ruçnoy əldə avtomat korobkadır. Salondakı, yəni həqiqətən bambaşqadır. Belə salondan bəlkə var ya yoxdur. Olacaqsa da bax səndə olacaq. Kim hansı onun qismətdir. Qoşa lupa, üst qaş, BlackBerry dumanlılar, ön və arxa park radarlar. 2016, hətta alış 17-dir. 2 motor benzindir. Panorama lüklə özünüz gördünüz də, yəni vəziyyətdə. Nağd real qiymət, yəni şou xarakterli heç nə yoxdur burada. 26.500 manat sahibinə çatan puldur. Bax, gördünüz, əlaqə saxlayın, 070 313 13 19 əlaqə nömrəmizdir. Bax, kim də öz avtomobilini real bu cür satmaq istəyirsə, bir günə satışdır bizdə. Bax, gördünüz, xahiş edirəm, zəng eləyin, götürün. Yəni sonra deməyin ki, gecikdik, reklam xarakterli idi, boş-boşuna çəkilişdi. Xeyr, belə şey yoxdur. Bura salondur, real satışdır. Əlaqə saxlayın və kim də bu cür elanları tez görmək istəyirsə, əlaqə nömrəm 070 313 13 19-a salam yazsın, adını qeyd eləsin WhatsApp-a. Qeyd eləyək, gündəlik elanları daha tez görsün. Buyurun, xidmətinizdəyik.